Connect müştəri xidmətlərinə xoş gəlmisiniz. Azərbaycan dili üçün bir düyməsini seçin. Seçim etməmisiniz, xahiş edirik seçim edəsiniz. Televiziya üzrə yeni qoşulan abunəçilər üçün 70 AZN ödə və 2 ay premium paketə pulsuz bax. Tək Junior 60 AZN. 2 ay bitəndən sonra avtomatik olaraq tarif standart paketə keçiriləcək. NNTV xidmətinə qoşulan abunəçilər üçün qoşulma pulsuzdur. 60 AZN ödə və 6 ay pulsuz premium paketə qoşul.